Əl verebilirsiniz bu buyurun. Aha, buyurun, buyurun Nazım Əli, nəsə söylemek istəyirdiniz? Biz Nərdaranda Hacı Baba Hüseynovdan toydaydık. Bəyin atası toyxanaya girmir. Gözləyir ki, açan cemaat gəlsin, gəli toyxanaya girsin. Toyxana da dolu da ağzı necə adamla. Bu girmir toyxana, adını demeyeceğim. Axı, bizə də bu lazımdır ki, bu toyxanaya girəndən sonra bizim pul kisəmiz dolur axı. Əsas oldu ki, gəlsin pul xərcləsində. Aha, bəli. Birdən Hacı Baba gördü ki, bəyin atası toyxananın ağzındadır. Hələ qeyd edildi ki, ağa sən bir də mi pərdəsi verin mənə, səyyah pərdəsi. Səyyah pərdəsini tutan kimi də qeyd edildi ki, müjdə eydir ki, səni görməyə canan gəldi. Əlvi çal elə can, can söylə ki, can gəldi. Çəkilin, köçə verin, yana durun, xan gəldi. Bu çox büyüyündə Hacı bilir. Bunun ilk dəfə Hacı Baba Hüseynov həmən toyda oldu. İlk dəfə. Rəhmət olsun, Allah ruhunu şad eləsin. Aqrım, davam eləyə sizlə. Yenə aşufdəyi bir nərgizi şəhrəyəm mən. Ondan ötürü belə aludəyi səhbəyəm mən. Olmuşam bir sənəm ilaməlxün müştaqi, o səbəbdən dəli tək baldiyə peymayəm mən. Etdikim şam-ı səhər naləvi zarın səbəbi, etdikim şam-ı səhər naləvi zarın səbəbi, etdiyim şam-ı səhər naləvi zarın səbəbi budur ki, bəstəyi bir zülfi çəlipayəm mən. Demək ki, ne üçün olubsan belə bimar zəif, aşıqi qəmzəyi bir şuxi dilarayəm mən. Olmuşam xızri sifət pərdəyi ixbadə nihan, genə bu aləm əra gün kimi peydayəm mən. Çox da göstərmə mənə böylə zərin kisəsini. Oh, paçalığın cibində bir pul kisəsi olur axı, keçmişdə olardı belə ki. İstədiyi adama verərdi onu. Deyirsən, o pulun kisəsini mənə göstərmə, aldada bilməzsən mən, sən oyna. Mən oyna tələyə sala bilməzsən. Çox da göstərmə mənə böylə zərin kisəsini. Bu tori, yəni bu tələni, bu tori özgəyə qur, bətcəyi ənqayəm mən. Mən simik quşunun əfsanəvi bir quş olum, onu hələ vaxtacan görən olmur. Niyə? Çünki dağların başında yaşayır, o tək tənha. O dağın başında da kim gedib çıxa bilər ki, onu görsün? Gedib hələ bir torda qursun onun için orada, mümkün olan şeydir. Mən deyir, bətcəyi ənqayəm, mənə sən çata bilməyəcəksən ki, onunla da məni allada biləsən. Çox da göstərmə mənə böylə zərin kisəsini. Bu toru özgəyə qur, bətcəyi ənqayəm mən. Məndə var bəhri kimi, dürlü cühər ambari. Yoxsa bimayə sanırsan məni, dəryayəm mən. Etmişəm suzənimi, rişdəyi məryəmdən dur. Minmişəm tolsəni gərdunə, məsihayəm mən. Möcüzatı hamı peyğəmbər olub məndə əyan. Bilmək olmaz məni bir, sirr-i hüveydayəm mən. Hələ gör, bəsdir nə batı, nə ənəl həqdir bu? Dəxi bir yolda yenə xalıq-ı yektayəm. Anna batı belə nə var? Nədən oyal bütü pərivəş, dəxi bir bu yana gəlməyə zaman. Nədən ol bütü pərivəş, dəxi bir bu yana gəlməyə zaman. Məgər oyal xərabəyəndən sonu cəzana gəlməyəz.
Oyanım cahan sözünden özü bir ayan ona gelmen ya. Şehribendi dilde bir sultanı gözler gözlerim. Şehribendi dilde bir sultanı gözler gözlerim. Bir şahi zerrin kemer hakanı gözler gözlerim. Kurmuşam dami heves seyyadi şahin bazı tek. Başlayıp hoş nağme bir terlanı gözler gözlerim. Nala bünyad eyleyib, gözden töküb rüxsara eşk, vamiqi biçare tek, əzranı gözler gözlerin. Sağıya bir cür'e ver şahi Xorasan eşkine, ruzi şəb ol naibi mövlanı gözler gözlerin. Mədəni fəzlü kəramət, mənbəyi cudi səxa, Şah-ı alem, Şah-ı alem xacəyi Səlmanı gözlər gözlərim. Çakəri qəmbər, qulami heydəri dildir səvar, bir nəbati, rindi bi pərvanı gözlər gözlərim. Bir nəbati, rindi bi pərvanı gözlər gözlərim. Döşənibdir əbr-i zülfün Döşənibdir əmr-i zülfün nəxubal yanağın üzrə Niyə bəyəs o qarğı sağ üçün Uzanıb də bayana gəlmən Demə çox gözəldir Leyla ya Nəçüdür uzun Züleyha Demə çox gözəldir Leyla ya Nəçüdür uzun Züleyha ya Belədir bəri füsünkar ya Dəxı bu cəhana gəlmə Görmək şuxu səni xürrəm xəndan olasan Görmək şuxu səni xürrəm xəndan olasan Qünçə gül tək açılıb zibi gülüstan olasan Geyəsən əyninə hər həftədə bir dəsti libas Nur saçıb aləmə bir mehridir əhşan olasan Tirmə başında, əyağında frəngi başmaq Sona çəklik kimi hər yana xuraman olasan Nə qədər var isə ömrün gəzəsən məstanə Bu cahan bağına bir sərvi xuraman olasan Üz gətirsin sənə dövlət belə dərya dərya Cəmi dövlətlilərin cümləsinə xan olasan Gənci qarun kimisən cəm edəsən Simü zəri, sahibi, məmləkəti, xosrövi xaqan olasan Bir dua qıldı nəbati, onu Mövlaya bıraq, sən onun sinə-i suzanına dərman olasın. Onu bəs, görür nə oldu, məni dərdi qəm kəhdi.
O belalı aşıkındı, o belalı aşıkındı, batıp alka ona gelmez. Aman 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 yaraman aman aman aman. Sağ olun, minnətdarıq. Oradan qəzəl yazılır, amma onun oxunması, çatdırılması başqa bir aləmdir. Çox sağ olun ki, Zakir müəllim, o başqa bir Aqil müəllimin fikrinə qüvvət olaraq o elmə, o dünyaya bizi dəvət etdiyiniz üçün bir dilkeş dinlədik də. Bəli, sizin sayənizdə yavaş-yavaş muğamın şöbələrini öyrənməyə başlamışam. Çox sağ olun. Zakir müəllim, istəməsək də, amma siz istəyirsiniz, yola salmaq istəyirik sizi. Təşəkkür edirik, çox sağ olun, dolğun çıxışa görə. Siz həm, sağ olun, dəvət elədiniz. Həmişə evimizin əziz qonağısınız, bilirsiniz bunu. Şükür Allah'a ki, yəni qismət oldu, gələ bildik. Çox şükür, tüm musiqilərimizə minnətdarım bildirəm. Firuz müəllim, Nazım müəllim, başa olmaqla. Sağ olun, Hacı, var olasınız. Sağ olun, var İnşallah. Olun. Sağ olun, gözəl olun. Zakir müəllim, çox sağ olun, var olun ki, sabah-sabah bizi belə gözəl ruhumuzu durladınız. Yola salaq sizi, buyurun, zəhmət olmasın. Bəli, bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, burada xoş gördük sizin hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun elə bu dəqiqələrdən etibarən. Bir daha yadda şunu deyirik ki, biz 19-cu əsrin ən dəyərli simalarından biri Azərbaycan şairi Əbdülqasim Nəbati haqqında söhbət açırıq. Onun həyat və yaradıcılığını qonaqlarımız sayəsində vərəqləyirik. Doğrudan da elə şairlər var ki, yalnız bir oxucu olaraq mənim qənaətim də ədəbi fakt kimi maraqlıdır, Aqil müəllim. Yəni, tutaq ki, bir balaca açıqlama edim, nədir bu ədəbi fakt? Tutaq ki, 17-ci əsrdə, 16-cı əsrdə, 13, 12 və s. bu rəqəmi uzatmaq da olar. O dövrün ədəbi dili necə idi? Amma o şairlər, çox vaxt o şairlərin şeirləri dillər əzbəri olmayıb. Amma Nəbatinin həmkarlarından fərq onda idi ki, o Füzuli kimi, Xətai kimi, Seyid Əzim Şirvani kimi onun əsərləri, qəzəlləri bugünə qədər də dillər əzbəridir. Və biz az əvvəl dedik verilişimizin əvvəlində iki böyük məktəbin rolu var Nəbati yaradıcılığında, amma gedişat həm də onu göstərir ki, Seyid Əbdülqasim Nəbati həm də Nəsimi yaradıcılığının vurğunu idi. Nəsimi deyəndə ilk öncə mənim xatirimə bu qəzəl düşür, məndə sığar iki cahan, mən bu cahana sığmazam, köv var, la məkan, mənəm kövnü, məkana sığmazam. Amma Nəbati də sanki ona xitab edib, belə bir onun da qəzəl var. Yəni, sətri tərcüməsi belədir ki, sənin timzalında mən bilmirəm surətim necə sığır bu cahana. Amma onun tək beytləri də var. Biz az əvvəl dedik, indi elə addım götür ata biləsən, elə loxma götür, uda biləsən. Maşallah, siz məndən yaxşı öyrənmişsiniz. Elə, sizin sayənizdə, Aqil müəllim. Mənə verdiyiniz bu kitabın sayəsində sufi təriqətinə bağlı idi Nəbati. Hə? Amma bir məqam var, kör təbii şəkildə yox. Yox, davamı sizdən gəlsin, buyurun. Lakin kör təbii şəkildə.